Seher seher saat 9. Çeşmişi kendi bu yüzü kayalara saycaz kaynadıp çörek yedi. Elə bir qəşək gün çıxıb ki, bütün hər yer yaşıllıq. İyi kəndimiz. Ehtiram kəndimizə, lap yaxından bax. Evimizə. Qayaların başıdır. İyi orada Şakı bulaqdır. Taş bulaq. Allah Cəmilə nərəşə əhmət eləsin. Gözəl havası var. Çox qəşəng. Uçurumdur bura. Mən bax, adam baxıb gözü qaralır. Heyvanı sarılışıqlar sallakın sallıq binə o tərəf kulba var de bura qayalar til qaya çəkotu hələ təzə çiçəkləyibdir qızı qulağı zat bitirdi ey çəkotuya bax burada 3 tür çəkotu var ha. Kuzu kulağına bak. Cennet meşanlı. Bak burada da kırpığım var. Genelim var şimdi. Bir çeşotu genelde çeşotu.